Zabil çok vatanperver idi. Çok ağıllı uşaq idi. Çok mərifətli, böyük için yolu bilen. Sentyabrın 28 idi. Zəngilədi dedi ana bəs çağırışdı. Geldi bir saat evə çatdı. Və 30 dəqiqə çatdırdı özünü vayinkamata. Gülə gülə. Sevinə sevinə. Gedəndən sonra, 3 gündən sonra, 6 gündən sonra zəng elədi. Dedi, ana yerimiz yaxşıdır. Gülə gülə, yerimiz yaxşıdır. Maşallah, özümüz də yaxşıyıq. Sonra 2-3 dəfə, 3 dəfə danışdı. 3 dəfədən sonra oktyabrın 20-si axırıncı danışıq idi. Dedi, nə var, nə yox elədi? Uşağını soruşdu, ailəsini soruşdu. Dedim, bəs Zabil, vəziyyətiniz necə? Dedi, ana, məndə heç nə soruşma. Gülə gülə, dedi, ana. Ola bilər telefonum olmasa, ola bilər sit tutmasa, ola bilər daha zəng eləyə bilməyim. Ola bilər, ana, qayıtmayım. Dedim, Zabil, elə demə, ana, sənə qurban. Dedi, ana, zarafat elərim, gələrəm. Gələrəm, ancaq səni sevindirərəm. Ana, sənə qurban olsun, balam. Dedim, Zabil, sən nə söz dediysən, ana qurban? Güldü, dedi, ana, gələrəm. Ana, sənə qurban olsun. Ox, balam, Allah mənə səbir ver, Allahım. 20-sindən sonra da nə səsini eşitdim, nə telefonu eşitdim. Sonra noyabrın 4-ü idi, bizə xəbər çatdı. Gətirdilər 5-i də, 5-i bizə çatdı. Bugün də onun ad günüsüdür. Bütün şəhidlərə rəhmət diləyirəm. Balam da onların içində. Mən balamla fəxr eləyirəm. O mənim qürurumdur. O mənim fəxrimdir. O mənim döyünən ürəyim idi. O mənim nəfəsim idi. Balamla fəxr eləyirəm. Bütün şəhidlərə rəhmət diləyirəm. Bütün qazilərə can sağlığı.